Salam, əziz, hörmətli eşidənlər, əziz həmvətənlərim, əziz Azərbaycanlılar. Hər vaxtınız xeyir olsun. Bu e, gün də e, proqramlarımızı Azərbaycan Respublikasında gedən olaylarla və Qarabağ haqqında gedən döyüşlər üçün e, normal proqramlarımızı kəsmişük və e, Azərbaycanla Ermənistan arasında Qarabağğı alahtdığı üçün gedən e, döyüşdə e, ixtisas vermişük və e, istəyirik bu haqda danışaq. Bu günləri proqramımızı e, bununla istəyirik başlayaq ki, İrançıların e, yəni də həqiqət tanıyan İranistərin də e, Qarabağa ə yeni yuxuları, yeni həzyan deməkləri haqqında istidir danışaq. Tun e, İran mediyasında və İran bu e, illər e, e, dər həqiqət deyil, söz-yaxsı olar. E, fəza-i məcazidə, yəni internet dünyasında bir seri kampaniya başlayıblar ki, cuya e, Qarabağ İranın imiş. Ə, və türkəmən çay əhtnaməsinə əsasən ə, bu müqabilədə ruslar zorla təhmil eliyiblər və bunu bizdən alıblar. Yəni müharibə incadından. Və 100 il Quya bu ucdadda müqabilə var imiş ki, 100 il Rusiyanın ə e, ixtiyarında ola və 100 ildən sonra onu qaytara İranın tərkib hissəsinə. Türkəmənçay müqabiləsini lütfən e, bütün e, insanlara tövsiyə edir edirəm ki, e, bunu cədi iləsinlər, oxusunlar, görsünlər ki, hər də yazılıbdı 100 il icarə. Özdə xüsusən Azərbaycana deyirlər ha, çün e, Türkəmənçay muqabiləsi əsasında Gürcüstan, İran, Gürcüstan, Azərbaycan və Ermənistan ayrılıbdı. Bu ikisindən söz getmir, ə, ə, sadəcə Azərbaycanın və indi də deyirlər ki, Qarabağca dolub. Diqqət eləyin siz. Bu öhdəliyi ki, ki, o ölkə, yəni ə, Tezar zamanında bu müharibə baş veribdi. Tezarla ə Qəcar dövləti. Nə Qəcar vardı, nə təcar vardı. İndi gəlibdi Sovet İttifaqı onun öhdəliyini götürürdü. Yəni o ölkənin, yəni dünya qayda-qanununa əsasən ə, onun öhdəliyin o ölkələr götürürcü, o ölkələr əncatdı. Onun varisi hesab olunur. İndi onun varisi də dağılıbdı. Təziiyə olubdu. Yəni müxtəlif ə, ölkələrə tənfiz olubdu bunun beqəli irisi. Bunu indi bu öhdəliyi kimin öhdəsinə götürməlidir? Azərbaycan dövləti ə, ya siz diqqət eləyin Rusiya ilə İranın Xəzər ə, gölünün dəryaçasının cadı var idi muqabiləsi var idi və hardan sərhədləri var idi. Amma indi yenidən qayıtdılar o, o Sovet ittifaqı çə aradan getdi, yəni Şuraviya səbik ki ə, aradan getdi. Ayırdan gəldilər, ə, müqabilə bağladılar və şərt qoydular ki ə, ə, kimin sərhəddi, hara kimindir. Yəni dərhəqiqət belə hazır beynəlxalq indi Azərbaycan ə, BMT-də kəbrol olunmuş bir dövlətdir, bir ölkədir və hakimiyyəti var, amma, amma bunlar e, müftə sözdür ki, e, Cümhuriyyət İslamının və hətta İrançıların, hətta müxalifə müvafiqi e, cəndə yuxu görürlər. Biz, siz diqqət eləyin İmam Cümələrin naməsi ilə e, Cibehiy millinin əlamiyyətinə baxın. Bir faktor hər ikisində var. İmam Cümələrinçində deyirlər ki, o məktublarında deyirlər ki, bu eeen vilayətin vilayəti fəqehin ya Əymanın bu ərazi, yəni Qarabağ yurdudur. Yeridir get eləyirsiz. Əymənin zadıdır, yeri idi, yurdududu, məmləkətidir. Eyinə bəp bu çəlməni işlədirlər onlar. İsteyirlər bilisüz nə deyələr? Deyələr ki, Vüvvəliyi fəqihin nizamatında olan ölkədir. Şəhərlərdə deyələr ki, a bu İrandududu. Bu tərəfdən Azərbaycanı müdafiə Azərbaycanın müdafiə eləyirlər. Azərbaycanın bütünlüyün bir bü, müdafiilə. Amma zət, amma Nehzət ağz üzr içrən bəyaniy hey, cəbhə millini eynə mən oxuyuram. Ermənistan və cümhuriyyət Azərbaycan ərtub bəxşi əz fərənç köhnə irani isdən. Ermənistanla Azərbaycan hər ikisi baxın E, təmmədün İraniyə, İran mədəniyyətinə bağlı e, bir ölkədirlər. Mən bilmirəm. Bizim Ermənistanla düşmənçiliyimiz var. O öz yerində. Erməni mədəniyyətinin nə bağlılığı vardı İran mədəniyyətinə? Ya Azərbaycan türk mədəniyyətinin nə bağlılığı vardı İran mədəniyyətinə? sizə bir də nə ağay şeyx tufeyli zət bir müsahibə veribdi. Yezbullahan sabik lideri. Onda bir də gözəl cümlə işlədir. Deyir ki, ə, mən ağay vilayəti ilə ki, indi vilayəti diqqət eləyin, vilayəti özü ye müasir rəhbər Azərbaycanın bütövlüyün cad eləyir. Hətta bu bütövlüyün niyə dəyir, onu da arz edəcəyəm sizə. Bu ağay təfəli deyir ki, cəngi Qarabağda mən e, ağay vilayəti ilə danışdım, dedim bunlar şiiədilər, bunlar müsəlman ölkəsidilər, bunlar sizin qonşunuzdular. Nə bu cəhdə bu müharibədə siz Azərbaycanı müdafiə eləmirsiniz, Ermənistanı müdafiə edirsiniz. Deyir bir söz dedi, çox maraqlı bir söz idi. Dedi, Ermənistan bir ölkədir ki türkçüləri bir-birindən ayırır. Cənay Azərbaycan Utayda qalır, Kürçüyə üstə qalır və Azərbaycan da aşağıdadır. Buların arasında olan bir dənə ölkədir. Yəni türkülləri qoymur bir-birinə, eee, yaxınlıqları üçün. Diqqət eləyirsiz? Yəni bir dənə onu cəzirə hesab eləyirlər ki, bir dənə ada hesab eləyirlər ki, o e, e, xüsusilə Türkiyə ilə Azərbaycanın arasında bir dənə mane idi gömür bir-birinə vəsl ola. Diqqət eləyirsiz? Baxın, paniranistlərnə imamcümələr elə bil danışıbdılar ki, iddəaya arzı ilə danışdılar. İddəay arzı ilə elamiya verirlər. Dünənləri e, kuruş zəim e, bir dənə bu elamiyədə zətvermişdi, mənə özü atmışdı. Mənim ee J-kontuma, WhatsApp e-kontuma özü atmışdı. Mən ona bir dənə peyam verdim. Çox maraqlıdır. Yazıbdı ki bu zadında nə Mumşək paraniyay Azərbaycan be mənaqə məskunə Mən yazdım ağa izzəyim siz bunu hardan deyirsiz hansı xəbər e